Axşamınız xeyir olsun, dəyərli izləyicilər. Aysiyyə Rızaxanın təqdimatında ARB xəbərə baxırsınız. Prezident İlham Əliyev Roma papası Fransiski tac qoyma günü münasibətilə təbrik eləyib. Təbrik məktubunda müqəddəs taxt tacla münasibətlərin Azərbaycan üçün xüsusi əhəmiyyət daşıdığı vurğulanıb. Qeyd olunub ki, çox əsirli, tolerantlıq ənənələrinə və multikultural dəyərlərə sadiq qalan Azərbaycanla müqəddəs taxt tac arasında illərdən bəri təşəkkül tapmış ali səviyyəli səmimi dialoq və qarşılıqlı anlaşma ölkəmizi olduqca sevindirir. Məktubda eyni zamanda ölkə ölkəmizdə dini, mənəvi müxtəlifliyin, xristiyan dini irsinin qorunub saxlanılması dövlət siyasətinin əsas istiqamətlərindən biri olduğu, Azərbaycanla müqəddəs taxtac arasında qarşılıqlı fəaliyyət və səmərəli əməkdaşlığın bundan sonra uğurla davam edəcəyi vurğulanıb. Antalya diplomatiya forumunda iştirak edən prezidentin köməkçisi Hikmət Hacıyev Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyinin başçılarının Antalyada görüşə biləcəyini qeyd edib, bildirib ki, bu görüşlər görüş naminə olmamalıdır. Hikmət Hacıyev həmçinin vurğulayıb ki, hazırda Azərbaycan və Ermənistan arasında müzakirə olunması kifayət qədər məsələlər var. Azərbaycanın da regional sülhü gücləndirmək, təhlükəsizliyi təmin etmək üçün bir sıra təklifləri var. Bu təkliflərdən biri də Azərbaycan Azərbaycanla Ermənistanın sülh müqaviləsi ətrafında danışıqlara başlamasından ibarətdir. Amma Ermənistan tərəfi buna hələlik cavab verməyib. Azərbaycan regionda və regiondan kənarda işlər görməyə davam edir və əgər Ermənistan regiondakı proseslərdən kənarda qalmaq istəmirsə, bu kimi məsələlərə münasibət bildirməlidir. Davam edirik. Antalya diplomatiya forumunda iştirakı çərçivəsində isə Xarici İşlər Naziri Ceyhun Bayramov Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurer ilə görüşüb. Tərəflər Azərbaycanla qurum arasındakı əməkdaşlığın cari vəziyyəti və perspektivlərini müzakirə edib. Nazir Ceyhun Bayramov itkin düşən şəxslərlə bağlı məlumatın əldə edilməsi, o cümlədən 1990-cı ilin əvvəllərindən itkin düşən 4000-ə yaxın Azərbaycanlının taleyinin müəyyən edilməsi üçün müvafiq işlərin davam etdirilməsinin vacibliyini vurğulayıb. Görüşdə azad edilən ərazilərdə mina təhlükəsi və bunun yaratdığı humanitar fəlakət məsələləri ətrafında da fikir mübadiləsi olub. Antalya diplomatiya forumu çərçivəsində həmçinin Türkiyənin xarici işlər naziri Mövlüt Çavuşoğlu Ermənistanlı əmkarı Ararat Mirzayanla görüşüb. Nazirlər iki ölkə arasında əlaqələrin bərpası və regional məsələləri müzakirə ediblər. Görüşdən sonra tərəflər mediaya birgə açıqlama veriblər. Mövlüt Çavuşoğlu Ermənistanlı əmkarına Azərbaycanın Türkiyə ilə Ermənistan arasında təmasları dəstəklədiyini bildirib. Ararat Mirzayan isə Türkiyə ilə münasibətləri inkişaf elətdirmək üçün qeyd-şərtsiz təmasların devam edeceğini deyip. İkili bir görüşme gerçekleştirdik. Son derece verimli bir görüşme olduğunu, yapıcı bir görüşme olduğunu söyleyebilirim. Memnuniyetle söylemek isterim ki biz Güney Kafkasya'da istikrar ve barış için çaba sarf ediyoruz ve bu yöndeki çabalarımıza da her taraftan destek görüyoruz. Regionda sülh və sabitliyin olmasında maraqlıyıq. Bunun üçün hər iki tərəf də münasibətlərin normallaşması üçün səy göstərir. Görüşümüzdə diplomatik əlaqələrin qurulmasına və sərhədlərin açılmasına yönəlik addımlarımızı davam etdirmək barədə danışdıq. Dəvətin müsbət nəticəsinin olacağını düşünürəm. Ukraynada müharibə davam edir. Elə bununla əlaqədar Azərbaycan sözü gedən ölkəyə növbəti humanitar yardımını göndərib. Ukraynanın ölkəmizdəki səfiri Vladislav Konevski humanitar yardıma görə Prezident İlham Əliyevə və Azərbaycan xalqına təşəkkür edib. Hava limanında jurnalistlərə müsahibə verən diplomat Ukraynadakı hazırki vəziyyətdən də danışıb. Qeyd edək ki, ümumi məbləği 5 milyon 500 min avrodan artıq olan 380 tonluq humanitar yardımın Polşanın Rzeszow hava limanına çatdırılması üçün ilk təyyarə bugün səhər saat 9-da Heydər Əliyev adına beynəlxalq hava limanından yola düşüb. Xatırladaq ki, Ukraynadakı vəziyyətlə əlaqədar ölkə rəhbərliyinin tapşırığı ilə Azərbaycandan Ukraynaya dərman vasitələri, tibbi sərfiyyat və cihaz və avadanlıqlardan ibarət 5 milyon 500 min avro məbləğində ilk humanitar yardım fevralın 27-sində göndərilib.
Göndərilən humanitar yardım hazırda ateş altında qalan yüzlərlə dinç sakinin həyatını xilas edəcək. Azərbaycan Prezidenti İlham Əliyev və Azərbaycan hökumətinə, bütün Azərbaycan xalqına belə bir ağır dövrdə Ukraynaya yardım göstərdiyinə görə təşəkkürümü bildirirəm. Ukraynanın ölkəmizdəki səfiri Vladislav Kanyevski jurnalistlərə açıqlamasında belə deyib. Bildirib ki, Azərbaycanla sadəcə strateji tərəfdaş deyilik, həm də dostuq. Ukraynadakı hazırki vəziyyətə də diqqət çəkən diplomat qeyd edib ki, xalq düşmənə qarşı mübarizə aparır. Çünki onlar ailələri, ölkələri üçün mübarizə aparırlar. Bugün Ukraynada vətən müharibəsidir. Rusiya strateji məqsədlərindən heç birinə nail olmayıb. Buna görə də Ukraynanın dinç şəhərlərinə atəş açır deyə səfir bildirib. Практически к сирийскому сценарию. Для того, чтобы сравнять с землей. Düşmən faktiki olaraq Suriya ssenarisinə keçib. Onlar Ukrayna şəhərlərini yerlə bir etmək istəyir. Oranı Ağdamın vəziyyətinə salmaq istəyirlər. Düşmən Ukrayna ərazisinə IŞİD kimi terrorçu təşkilatları cəlb etmək istəyir. Düşmən kimyəvi bombadan istifadə etmək üçün planlar qurur. Lakin necə deyərlər, maskalar cırılıb. Bu günə dək ən çox dinc əhali əziyyət çəksə də, bu faktiki soyqırımıdır. Düşmən Ukraynanın məğlub edilməsinin mümkünsüzlüyünü gördü. Ukrayna xalqı, prezidenti, silahlı qüvvələri Rusiya ordusunun məğlub edilməzliyi əfsanəsini puça çıxardı. Səfir hazırda Ukraynada humanitar vəziyyətin faciəvi xarakter aldığını deyib. Diplomat anasının yaşadığı evin dağıdılan halının şəklini jurnalistlərə göstərib. Bu mənim anamın evidir. Daha doğrusu onun qalıqları. O sığınacaqda olduğu üçün sağ qalıb. Onun yerləşdiyi şəhərdə 3 dəfə qondarma humanitar dəhliz elan olunub. Hər birində də mülki vətəndaşlar atəşə tutulub. Humanitar faciənin yaşandığı yerlər Mariupol, İzum, Valnavaxadır. Bu, minlərlə vətəndaşımızın faktiki olaraq girov saxlandığı şəhərlərdir. Biz dünyanın, o cümlədən Azərbaycanın Ukraynaya necə yardım etdiyini görürük. Lakin problem odur ki, həmin şəhərlərə yardım çatdırmaq olmur. Əlaqə kəsilib. Biz həmin şəhərdə mülki əhali arasında itkilərimizin sayını bilmirik. Vladislav Kanyevski Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun son açıqlamalarına da münasibət bildirib. Bilirsiniz, bu yaxınlarda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Cenevrədəki BMT-nin İnsan Haqları Şurasında onlayn çıxışı zamanı demək olar ki, bütün heyətlər zalı tərk etdi. Düşünürəm ki, burada şərh yersizdir. Martın 9-da uşaq xəstəxanası və doğum evinin yerləşdiyi Mariupolun mərkəzi atəşə tutulub və bombalanıb. Növbəti gündə isə cənab Lavrov doğum evinin atəşə tutulmasını etiraf edib. O, buna güya orada yerləşən banderaçı radikalları səbəb göstərib. Bütün bunlar dağıntılar altından uşaq hamilə qadınların çıxarılması fonunda baş verib. Qeyd edək ki, Azərbaycan növbəti dəfə Ukraynaya humanitar yardım göndərib. İçərisində qida məhsulları, tibbi ləvazimatlar və dərmanlar olan 380 tonluq yardım Kiyevə Silkway-in yük təyyarəsi ilə aparılıb. Rusiya Ukraynada həyata keçirdiyi hərbi əməliyyatlarda bugünə qədər çoxsaylı itkilər verib. Ukrayna prezidenti Volodimir Zelenski 12 mindən çox rus hərbiçinin 1300 Ukrayna əskərinin öldüyünü deyib. Bununla belə Rusiya Ukrayna şəhərlərinə zərbələr endirməyə davam eləyir. Hərbi əməliyyatlara cavab olaraq bu ölkəyə qarşı sanksiyaların növbəti partiyası tətbiq ediləcək. Ukrayna prezidenti Volodimir Zelenski növbəti dəfə xalqa müraciət edib. O, ölkə ərazisində gedən döyüşləri xalqın müharibəsi, azadlıq uğrunda savaş adlandırıb. Bildirib ki, Ukrayna silahlı qüvvələri düşməni müharibəni davam etdirmək niyyətindən daşındırmaq üçün əlindən gələni edir. Onun sözlərinə görə Rusiya indiyədək böyük itkilər verib. Rus ordusunun itkisi böyükdür. Müharibənin 17-ci günündə itkilərin dinamikasına əsasən əminliklə deyə bilərik ki, bu son 10 illiklərdə Rusiya ordusuna vurulan ən böyük zərbədir. İşğal başlayandan bugünə qədər düşmənin 31-ci batalyon taktiki qrupu döyüş qabiliyyətini itirib. Rusiya hərbçiləri tək başına deyil, bütövlükdə qrup halında təslim olurlar. Onlar Ukrayna ərazisini tərk edərək Rusiyaya qayıtmağa çalışırlar. İşğalçının texniki imkanlarına vurulan zərbə sadəcə heyrətamizdir. 360-dan çox tank, 1205 zirehli maşın. Bu rəqəmlərə son itkiləri daxil etməmişik. 60 təyyarə, 80-dən çox helikopter, yüzlərlə digər texnika. Xüsusilə də Rusiyanın fəxr etdiyi ən müasir dizaynlı silahlar.
Digər tərəfdən Rusiya Ukraynanın Çerniqov şəhərini ağır artilleriya atəşinə tutub. Çerniqov vilayətinin qubernatoru Vyacheslav Chaus video müraciətində vurğulayıb ki, düşmən mülki əhalini hədəfə alıb. Yerli televiziyanın yaydığı görüntüdə də şəhərdə böyük miqyaslı dağıntının olduğu aydın görünür. Böyük Britaniyanın Müdafiə Nazirinin yaydığı məlumatda deyilir ki, Çerniqovla yanaşı Xarkov, Sumy və Mariupol şəhərləri də mühasirədədir. Vorok prodolzhuye nanositi. Düşmən Çerniqov şəhərinə hava və raket hücumlarını davam etdirir. Dinc əhali qətlə yetirilir, çox sayda yaralı var. Rusiya qoşunları heç bir hərbi obyektin olmadığı mülki infrastrukturu hədəfə alıb. Bu arada Rusiya səhər saatlarında Kiyev rayonunda neft ambarını raketlə vurub. Görüntülərdə ərazidən alov və qara tüstünün qalxdığı əks olunub. Rusiyanın Ukraynadakı hərbi fəaliyyətinə cavab olaraq Avropa Komissiyası bugün sanksiyalar paketinin 4-cü partiyasını qəbul etməyi planlaşdırır. Komissiya sanksiyalar çərçivəsində Rusiyanın Dünya Ticarət Təşkilatı, Beynəlxalq Valyuta Fondu və Dünya Bankındakı üzvlüyünə son qoymaq məsələsini nəzərdən keçirir. Blok həmçinin Rusiyadan dəmir və polad sənayesi məhsullarının idxalını, üzv ölkələrdən isə brend malların ixracını qadağan etməyi, Rusiyanın enerji sektoruna yatırımları və rusların kripto aktivlərdən istifadəsini dayandırmağı da düşünür. Yeri gəlmişkən, Rusiya Federal Kosmik Agentliyi Roskosmos, kosmik sahədə tətbiq edilən sanksiyaları aradan qaldırması üçün Beynəlxalq Kosmik Stansiyadakı tərəfdaşlarına müraciət ünvanlayıb. Agentliyin baş direktoru Dmitri Rogozin bildirib ki, NASA, Kanada və Avropa Kosmik Agentliklərinə yazılı müraciət göndərilib. Onun sözlərinə görə sanksiyalar üçün dəfələrlə izahat tələb olunsa da, agentliklər bu addımlarına səbəb göstərməyiblər. Rogozin Beynəlxalq Kosmik Stansiyanın Rusiya və Birləşmiş Ştatlar seqmentlərinin bir-birinə bağlı şəkildə fəaliyyət göstərdiyini də əlavə edib. Digər tərəfdən Rusiya hökuməti sanksiyalara cavab olaraq martın 14-dən ölkədə Instagram platformasını bloklayacaq. Rusiyanın kommunikasiya agentliyi Roskomnadzorun qərarına səbəb Instagramın ana şirkəti olan Meta'nın Facebook-u ölkədə qadağan etməsi və rus əskərlərə qarşı zorakılığa səsləyən postlara icazə verməsidir. Və koronavirusla bağlı ölkəmizdə davam eləyən mənzəriyə diqqət edək. Azərbaycanda daha 197 nəfər koronavirusa yoluxub, 468 nəfər sağalıb, analiz nümunələri müsbət çıxan 10 nəfər vəfat edib. Aktiv xəstə sayında da xeyli azalma var, 1965 nəfər. Son sutqada koronavirus əleyhinə 22.070 vaksin vurulub, vurulan vaksinlərin ümumi sayı 13.246.942-yə çatıb. Və ölkə ərazisində baş verən hadisələrə diqqət edək. Cəlilabadda dəhşətli yol qəzası olub. Hadisə Cəlilabad yardımlı yolunun Sərhədabad kənd ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ 2107 markalı avtomobillə Mitsubishi markalı maşın toqquşub. Nəticədə VAZ 2107 markalı avtomobildə olan sürücü 56 yaşlı Salih Məlikov, sərnişinlər 44 yaşlı Elçin Kərimov, 52 yaşlı Şura İmanova, 27 yaşlı Gültəkin Şahbazova, 47 yaşlı Gülnara Kərimova hadisə yerində vəfat ediblər. Mitsubishi markalı avtomobildə olan 3 nəfər 74 yaşlı Xudaş Rəhimov, 38 yaşlı Samir Rəhimov, 16 yaşlı Jalə Rəhimova isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Axtafada isə 2 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza rayonun Dağ Kəsəmən kəndində qeydə alınıb. Minik avtomobilinin idarə etmədən çıxaraq aşması nəticəsində sürücü Qazax rayon sakini 29 yaşlı Süleymanov və onun sərnişini Qazax rayon sakini 31 yaşlı Yusifli müxtəlif bədən xəsarətləri alıblar. Yaralılar xəstəxanaya yerləşdiriliblər. Vəziyyətləri kafi və orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırmalara başlanılıb. Səlyanda isə evdə yanğın baş verib rayonun aşağı Kürkəndi kəndində. Ümumi sahəsi 228 kvadrat metr olan ev yanıb. İki ailənin yaşadığı bir mərtəbəli evin 192 kvadrat metr ərazisi yanıb. Hadisə yerinin kəşfiyyatı zamanı yanğın söndürənlər 69 yaşlı Əliyar Əliyev və 68 yaşlı Elmira Əliyevanın yanmış meyitlərini adiyyatı üzrə təhvil veriblər. Evin qalan hissəsi yanğın. Yanğından mühafizə olunub, alov söndürülüb, hadisə ilə əlaqədar müvafiq qurumlar tədqiqatı davam etdirir.
Yadınızdadırsa, iki gün əvvəl Nəsimi rayonu Mircəlal 46 ünvanında vətəndaşın işinə mane olan və kəsə bilmədiyi ağacların diblərini qazdığı, onları zədələdiyi xəbərini vermişdik. Elə həmin gün məsələ ilə bağlı Nəsimi rayon icra hakimiyyətini, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyini də xəbərdar etmişdik. Bundan sonra qurumlar dərhal araşdırmalara başladı. Artıq həmin ərazidə iş dayandırılıb və hasarlar sökülüb, betonlanan ağacların kökü isə torpaqla doldurulub. Arxa fondakı fotoya diqqətlə baxın. Bir tərəfdə çeşid-çeşid şirniyyatlar. Digər tərəfdə isə piştaxtada oturub o şirniyyatlara həsrətlə baxan Siçovul. Kadrlardan da göründüyü kimi gəmirici fürsət axtarır ki, satıcının gözündən yayınıb təamların dadına baxsın. Bəli, həqiqətən də ürək bulandırıcı görüntüdür. Hətta bu görüntü insanda həmin Siçovulun daha əvvəl o şirniyyatların dadına baxıb və təkrar ora baş çəkdiyi təsəvvürü yaradır. Doğrudan da dəhşətli mənzərədir. Xəstəliklərin yayıldığı bir vaxtda sahibkarların belə məsuliyyətsizliyi yol verilməzdir. Ardını həmin mağazaya baş çəkən əməkdaşımız Gündüz Vagifoğlu danışacaq, baxaq. Görüntüləri Memar Əcəmi metro stansiyası yaxınlığında, daha dəqiq desək, Hüseynbala Əliyev küçəsində fəaliyyət göstərən kafelərdən birində alış-veriş edənlər qeyd alıb. Kadrlardan da göründüyü kimi Siçovul satışdakı təyamların dadına baxmaq üçün fürsət axtarır. Amma bir neçə cəhddən sonra gözdən itir. Baş verənləri anbağın qeyd alan müştəri daha sonra onu internet resurslarında paylaşır. İşıq sürəti ilə yayılan görüntülər Siçovulun baş çəkdiyi kafedə yemək yeyən, çay içən və ya məhsul olan insanların narazılığına səbəb olur. Hər kəs bir mənalı şəkildə sahibkarın məsuliyyətə cəlb olunmasını tələb edir. Məsələ ilə bağlı söz gedən obyektə baş çəkib, xidmət şəraiti ilə yaxından tanış olduq. Patoloqdan gedir. O sizin damdan əlaqədə olduğuna görə. Nəsəti ora çoxdur. Biz hər ay yenə də eləyirik, amma nə qədər olmasa ora bizə biraz çəlir. Divar qarşı qonşumuzdur. Obyekt sahiblərinin iddialarına görə gəmiricilər məhz bu mağazadan içəri daxil olub. Hansı ki, bu obyekt 6 ildir fəaliyyətsizdir və uzun illər öncə şirniyyat evi kimi fəaliyyət göstərib və bu müddət ərzində fəaliyyətsiz qaldığına görə İçəri demək olar ki, gəmiricilərin məskərinə çevrilib. Onu da yəsini taparıq, çünki belə olmaz. Ya açıb təmizləsin, ya da bir şeylər eləsin, çünki bizim üçün problemdir. Ehtimal olunur ki, gecə hansısa bir şirniyyata toxuna bilər, nə ola bilər, sonrası gündə bunu müştəriyə vermək məsələsi var. Yəni, necə elədiniz? O görüntülərdən sonra bu şirniyyatları toplamaq, eləmək, yeniləri ilə əvəz eləmək, hansı iş gördünüz? Yox, ona bildiyik, onu axşama topladıq, bir də ki, özünüz gördünüz kimi, yəni hamısı fitrində, bizdə hamısı içəridə qapalıdır. Bizdə yəni şirniyyat yuxarıda açıqda yoxdur. Tortlardır, mayalı mallardır, bütün hamısını qapılarını baxdınızda. Onların hamısı xaladelikin içində bağlıdır. Yəni bizim açıqda bir şeyimiz yoxdur. Çəkiliş zamanı obyektin fəaliyyəti ilə bağlı sənədlər də təqdim etdilər. Onlar arasında Qida Təhlükəsizliyi Agentliyinə məxsus möhürlü kağızlar da var idi. Adı çəkilən quruma müraciət etdikdə isə bildirildi ki, artıq məsələdən xəbərdardılar. Məsələ ilə bağlı məlumatlar Qida Təhlükəsizliyi Agentliyinə daxil olduqdan dərhal sonra tərəfimizdən araşdırmalara başlanılıb və bu araşdırmalar yekunlaşdıqdan sonra yaxın günlərdə ictimaiyyətə ətraflı məlumat veriləcək. Qurum rəsmisi onu da bildirdi ki, qida zəncirinin istənilən mərhələsində bu və ya digər formada pozuntu aşkar edən hər bir vətəndaş konkret faktlarla dərhal agentliyin 1003 çağrı mərkəzinə zəng edib məlumat verə bilərlər. Gündüz Vaqifoğlu, Həsən Eltürk, Bəxtiyar Nəsirli, ARB Xəbər. Və digər xəbərlərlə davam edək. 11-ci siniflər üçün buraxılış imtihanları keçirilib. Ölkənin 17 şəhər və rayonunda aparılan prosesdə 26 mindən çox şagird iştirak edib. Onların içərisində fiziki məhdudiyyətdə abituriyentlər də olub. Həmin şəxslər üçün fərdi nəzarətçilər ayrılıb. 3 saatlıq həyəcanlı imtihan prosesini başa vuran iştirakçılar yavaş-yavaş otaqları tərk edirdilər. Ötən imtihanda da olduğu kimi bu dəfə də bəzi şagirdlər riyaziyyat fənninə düşən sualların çətinliyindən giləyləndilər.
Yaxşı yazdım, ingilis dilini, rus dilini yaxşı yazdım, riyaziyyat biraz pisdi məndə. Amma riyaziyyatdan 7 sual yazmışam. Rus dilini yaxşı yazdım, ingilisini doğru, matematika pis. İmtihanı çətin keçdi. Riyaziyyat mənim üçün çətin olur. 150-200 heç olmasa olsa ən yaxşısıdır. Yaxşı hazırlaşmışdım imtihana. 1-200 bal yığaram mən. Mən də elə bilirdim ki, riyaziyyat çətin olacaq, amma əslində yox. Minimal ardısı 220-230 gözləyirəm. Prosesin idarə olunmasına 124 ümumi imtihan rəhbəri, 2524 nəzarətçi müəllim, 249 buraxılışı təşkil edən əməkdaş, 124 bina nümayəndəsi cəlb olunub. İmtihanların təşkili üçün isə 124 bina və 2058 zal ayrılıb. 239 sayılı məktəbdə ümumi 240 nəfərdir. 116 nəfər oğlandı. 124 nəfər qız nəzərdə tutulub, onlardan da 4 nəfər iştirak eləmir imtihanda. Bir nəfər isə ümumi fiziki məhdudiyyətli şəxsdir. Ona xüsusi olaraq otaq ayrılıb və eyni zamanda müəllim də Dövlət İmtihan Mərkəzi tərəfindən ayrılmışdır. İlki məlumatlara əsasən 4 imtihan iştirakçısında mobil telefon aşkarlandığı üçün imtihandan xaric edilib. Cavab vərəqlərinin emalına martın 13-dən başlanılacaq. İmtihanlarda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması uzun müddət tələb etdiyindən nəticələrin aprelin 8-nə dək elan olunması nəzərdə tutulur. Nurani İbrahimli, Feyruz Rasimoğlu, ARB Xəbər. Bugün üçün nəzərdə tutulmuş Bakı-İstanbul reysi ləğv olunub. Səbəb Türkiyədə əlverişsiz hava şəraitinin hökm sürməsidir. Bu barədə Azərbaycan Hava Yolları aviaşirkətinə məlumat verilib. Ləğv edilən reysin sərnişinləri sabah İstanbula yola düşəcəklər. Uçuşun yerinə yetirilməsi üçün geniş gövdəli, uzun məsafəli Airbus 340 təyyarəsindən istifadə ediləcək. Ölkəmizdə də bir neçə gündür qeyri-sabit hava şəraiti hökm sürür. Hətta bölgələrdə qar yağıb, qar daha çox Qax, Şamaxı, Şəki, Qədəbəydə intensiv olub. Bəzi ərazilərdə qarın qalınlığı hətta 20-25 sm-ə çatıb. Gediş-gəlişdə çətinliklər yaradıb və Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə havanın sabah da yağıntılı keçəcəyi, hətta ayrı-ayrı yerlərdə yağıntının intensiv olacağı ehtimalı var gecə və səhər. Saatlarında duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Və bizdən bugünlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Gecəniz xeyirə qalsın.